Bakıda İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirlərinin 11-ci sessiyası çərçivəsində konferans keçirilib. İşğal dövründə ermənilərin Qarabağda törətdikləri dağıntılar bu konferansda da gündəmə gətirilərək məhv edilən dini, tarixi, mədəni irsimizdən danışılıb. Torpaqlarımızı ziyarət edərək həmin mənzərəni öz gözləri ilə görən və bunu ürək ağrısı ilə dilə gətirən İslam Əməkdaşlığı Təşkilatı Baş Katibinin müavini hazırda aparılan quruculuq işlərindən isə ağız dolusu danışıb. Konferansda Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev işğaldan azad edilmiş ərazilərdə tarixi abidələrin bərpası məsələsinə toxunub. O, bu istiqamətdə ciddi işlərin görüldüyünü deyib. Azərbaycanın azad edilmiş torpaqlarında işğal müddətində dini əhəmiyyətli tarixi abidələrin, irs nümunələrinin, məscid və türbələrin məhv edildiyi, dövlətimiz tərəfindən Qarabağın və işğaldan azad olunan digər ərazilərin bərpası istiqamətində iri miqyaslı işlər görülüb. İslam Əməkdaşlıq Təşkilatının baş katibi müavini Əhməd Sengendo isə jurnalistlərə açıqlamasında bildirib ki, qurum Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləyib. O, ötən il işğaldan azad edilmiş əraziləri ziyarət etdiyini, dağıntıları öz gözləri ilə gördüyünü və bu mənzərənin ürək ağrıdıcı olduğunu deyib. Qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağıdılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. Bütün bunlar heç şübhəsiz turizm baxımından ölkə iqtisadiyyatına müsbət təsirini verəcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Aparılan quruculuq işləri müsəlman ölkələri tərəfindən də təqdir edilir. Təşkilatın baş katibi Hüseyin İbrahim Taha isə İslam Əməkdaşlıq Təşkilatı üzvləri arasında turizm əlaqələrinin genişlənməsinin İslam həmrəyliyinə töhfə verdiyini bildirib. Daha sonra konferansda bir sıra mühüm məsələlər müzakirə olunaraq müxtəlif ölkələrin turizm təcrübəsi haqqında təqdimatlar edilib. Kənan Qafar, Ramal Abdullayev, Cabbar Qaryağdıoğlu, Xəzər Xəbər.